Azərbaycan icmasının üzvləri, ictimai nümayəndələri və fəxri qonaqlar əvvəlcə Azərbaycanın və Dağıstanın görkəmli dövlət xadimi Əziz Əliyevin Maşqala şəhərinin mərkəzində ucaldılmış abidəsini ziyarət edərək önünə əklil qoyublar. Bundan sonra isə Maşqala şəhərinin Xalqlar Dostluğu Mədəniyyət Sarayının önündəki meydanda tədbir davam etdirilib. Dağıstan Respublikasının rəsmi nümayəndələri, ziyalıları, yerli kütləvi informasiya vasitələri təmsilçiləri, həmçinin Avar, Gürcü, Özbək və digər icmaların üzvlərinin iştirak etdiyi tədbirdə öncə Azərbaycan və Rusiyanın dövlət himnləri səsləndirilib. Maşqalada yaşayan Azərbaycanlıların Milli Mədəni Muxtariyyətinin sədri Rakif Əzizov çıxış edərək 28 may Respublika gününün Azərbaycan üçün xüsusi önəm daşıdığını 99 il öncə məhz bu tarixdə İslam dünyasında ilk demokratik və dünyəvi respublikanın yaradıldığını vurğulayıb. Bu möhtəşəm hadisənin Azərbaycan xalqının milli dövlətçilik ənənələrinin güclənməsində müstəsna rol oynadığını bildirib. 1991-ci ildə müstəqilliyinin bərpasından sonra keçən dövr ərzində ölkənin tərəqqisində bəhs edərək Prezident İlham Əliyevin rəhbərliyi altında Azərbaycanın sürətlə inkişaf etdiyini, bugün regionun enerji, ticarət və nəqliyyat mərkəzinə çevrildiyini və beynəlxalq aləmdə mövqelərini gücləndirdiyini diqqətə çatdırdı. Rakif Əzizov həmçinin Azərbaycan və Dağıstan xalqları arasındakı sıx dostluq münasibətlərindən danışdı. Dağıstan Respublikası Milli Siyasət Nazirliyinin idarə rəisi Hacı Məhəmməd Hacıyev, Xalqlar Dostluğu Evinin direktor Mavini Georgi Qarunov, Xalqlar Dostluğu İctimai Şurasının sədri Badruddin İbrahimov və bir sıra milli icmaların rəhbərləri Azərbaycanların bayramını təbrik edərək xalqların dostluğundan sülhün və qarşılıqlı anlaşmanın təmin edilməsinin vacibliyindən danışdılar. Vurğulandı ki, biz demokratik, xalqların dost olduğu tolerant cəmiyyətdə yaşamaq istəyirik və biz bu mühiti bütün imkanlardan istifadə edərək qoruyub saxlayacağıq. Rəsmi hissədən sonra bədii hissə başlayıb. Azərbaycanlı musiqiçilər tərəfindən bir-birindən rəngarəng musiqi nümunələri ifa olunub. Qonaqlar Azərbaycan mətbəxinin ən gözəl təamlarından dadıb. Gülü Əliquliyeva, Elbrus İsmayılov, Dünya TV.